Su çiçəyi hava damcı yoluyla keçen bir virus xəstəliyidir. Hər yaşda görülə bilər, hamı yoluxa bilər. Daha çox qış aylarında görülür, erkən bahar fəslində daha çox yayılır. Para tənəffüs yolu xəstəliyi kimi başlayar, yəni yüngül hərarət, baş ağrısı, ümumi halsızlıq, əzginlik olur. Daha sonrasında isə səpkilər ortaya çıxır. Qırmızı ləkə şəklində başlayır, bir sonrasında suluq kimi içərisində su topluyor, balaca kisələr olur. Və bu su daha öncə şəffaf olursa, bir sonrakində sarı-yaşılı iltihablanmış bir rəngə keçir. Quruyur, qabıq qoyur, tökülür. Səpkilər quruyana qədər yoluxdurma qabiliyyəti vardır. Su çiçəyinin də xüsusi bir müalicəsi yoxdur, simptomatik müalicədir. Yəni qızdırması varsa, qızdırma salan preparatlarla bədən hərarəti düşürülür. Burada diqqət etməyimiz gərəkən bir nöqtə aspirin istifadəsi qətiyyən olmaz. Çünki qaraciyər yetməzliyi verə bilər deyə. Parasetamol və digər qızdırma salanlardan istifadə olunur. Uşağın çox qaşıntılı bir səpkilər olur. Bu səpkilər qaşıntıları azaltmaq üçün antihistaminik dediyimiz, antialergik dediyimiz dərmanlar verilir. Həm içmə şəkildə, həm losyon krem şəklində dəriyə sürtülə bilər. Və ən əsası bu səpkilərin iltihaplanmasın, yaralar şəklinə çevrilməsin deyə gigiyena qaydalarına riayət etmək lazımdır, yəni təmiz tutmaq lazımdır. Ona görə uşaq hər gün çimizdirilir, paltarları dəyişdirilir və çimizdirilərkən kisələmək lazım deyil, yəni o suluqları partladıb, yaralamaq, düzgün şəkildə təmiz saxlamaq və uşağın dırnaqlarını kəsmək lazımdır ki, dırnaqlarımızın dibində olan mikroblar, bakteriyalar o suluqları partladıb həmin yerə keçirib iltihablaşdırmayaq deyə. Yəni su çiçəyində su vurulmaz deyə bir şey yoxdur. Təmiz saxlayırıq. Bir başqa məqam da bildiyimiz zelyonka preparatının, yəni brilliant yaşılının istifadəsidir. Su çiçəyi səpkiləri başladığı andan bizim də uşaqlıq dönəmimizdən hər birimizə o zelyonka vurulub. Zelyonka vurularkən nə xəstəliyin müalicəsində bir qısalma olmur, nə səpkilərin yox olmasında və yaxud da ki, bir başqa bir yerə keçməsində keçiriciliyini qarşısını azaltmır. Sadəcə bir antiseptik məhluldur. Yəni iltihablanıb irinləməsin deyə qarşısını ala bilər və o da bir neçə səpkinin üzərinə vurula bilər. Yəni səpkilər artdıqca ana daha da uşağı yaşıla boyuyub, yəni müalicədə bir dəyişiklik törətmir. Ən vacibi isə su çiçəyi keçirən insandan təması kəsmək lazımdır və su çiçəyi olmamaq üçün peyvəndlər var, peyvəndlərimiz olunur və su çiçəyini daha yüngül və yaxud da ki, heç keçirmirik.